Bismillahirrahmanirrahim, bağışlayan, rəhm eləyən, mərhəmətli, mehriban Allahın adı ilə başlayıram. Həmd aləmlərin Rəbb olan Allaha məxsusdur. Ər-Rəhman, Ər-Rəhim Allahın adlarından, sifətlərindən biridir. Vacibi oruclardan biri də təbii ki, etikaf, məsciddə yerinə yetirilən ibadət, üçüncü günün orucudur. İnsan məsələn etikaf bağlayır. Üç gün məsciddə qalacam, yəni məsciddən kənara çıxmayacam. Əgər orada oruc tutacaqsa insan imsakını məsciddə etməlidir, iftarını məsciddə etməlidir. Məsciddə yatmaq İslamda şəriət alimləri buyururlar ki, məkruhdur, yəni bəyənilməyən məsələlərdən biridir. Orada dualar edəcəm, çoxlu Quran oxuyacam. Təbii ki, Ramazan ayında Quran-ı Kərim Peyğəmbərimizə nazil olub və Quran, Ramazan ayı Quranın baharıdır. Burada zikirlər edəcəm, dualar edəcəm. Yalnız istisna hallarda insan məsciddən çıxa bilər. Məsələn, qusul almaq məqsədi ilə məsciddən çıxa bilər. Dəstəmaz almaq məqsədi ilə insan məsciddən çıxa bilər. Təharətə getmək məqsədi ilə insan məsciddən çıxa bilər. Və yaxud da hər hansısa bir dəfin işində iştirak etmək üçün məsciddən insan çıxa bilər. Qalan hallarda insan məsciddən çıxa bilməz. Əgər məsciddən çıxarsa, onda təbii ki, insanın etikafı batıl olar. İnsan məsciddə etikaf bağlayır. İndi qədim dövrdə etikaf çox olub. Məsələn, 10 gün, 1 ay, 2 ay, 3 ay hətta məsciddə etikaf bağlayan insanlar olublar. Bu da orucun vacibi hökmlərindən sayılır.